إن الحمد لله، نحمده ونستعينه ونستغفره، ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له، ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، عزيزي المسلمون، hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub yetməyi nəsib edirəm. Bugün biz sizə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin möhtəşəm bir hədisindən danışacaq. Bir zaman Rasulullah sallallahu aleyhi və səlləm öz sahabələrinə din nəsihətdir demiş və onlar kimin üçün Ya Rasulullah deyə soruşduqda o belə buyurmuşdur. Allah üçün, onun kitabı üçün, onun Rəsulu üçün, ha belə müsəlmanların rəhbərləri və bütün müsəlmanlar üçün. Bu hədisi İmam Müslim öz səhihində rəvayət etmişdir. Hədisi izah edən alimlərdən biri İbn Həcər rahimehullah demişdir. Hədisdə Allah üçün nəsihət deyildikdə onu layiqincə vəsf etmək, aşkarda da, gizlində də ona boyun eğmək, onun razılığını qazanmaq üçün buyruqlarını yerinə yetirmək, qəzəbindən qurtulmaq üçün qadağan etdiyi şeylərdən çəkinmək, asili edənləri onun yoluna qaytarmaq uğrunda səy göstərmək nəzərdə tutulur. Əs-Səvri Abdüləziz ibn Rufeyhdən, o da İbn Əbi Talibin sirdaşı olmuş Əbu Thumamədə rəvayət etmişdir ki, bir dəfə həvarilər Məryəm oğlu İsa aleyhissəlamdan Ey Allahın ruhu, kimdir Allaha nəsihət edən deyə soruşdular. İsa aleyhissəlam onlara belə cavab verdi. Allahın haqqını öz haqqından üstün tutan kimsə. Hədisdə Allahın kitabı üçün nəsihət deyildikdə onu öyrənmək və başqalarına öyrətmək, oxuduqda təcvidlə oxumaq, yazdıqda düzgün şəkildə yazmaq, ayələrinin mənasını başa düşməyə səy göstərmək, ayələrdə keçən qayda qanunları qorumaq, əhkamları yerinə yetirmək və onları təhrif edənlərin cavabını vermək qəsd edir. Allahın Rəsulu üçün nəsihət deyildikdə Rasulullah sallallahu aleyhi və səlləmə sayğı göstərmək, hər zaman ona və onun dininin yayılmasına kömək etmək, sünnəsini öyrənib başqalarına öyrətməklə onu yaşatmaq, sözdə və əməldə onun yolunu tutub getmək, onu və onun ardınca gedənləri sevmək nəzərdə tutulur. Müsəlmanların rəhbərləri üçün nəsihət deyildikdə idarəçilikdə onlara dəstək vermək, bixəbər olduqları məsələlərdən onları agah etmək, səhvlərini gördükdə bu səhvi hikmətlə onlara başa salmaq, onların şəriəti müvafiq olan bir sözünü iki eləməmək, onları cəmaata sevdirmək və gözəl tərzdə onları zülm etməkdən çəkindirmək dəst edilir. Qeyd etmək lazımdır ki, rəhbərlər deyildikdə bura alimlər də aid edilir və onlara nəsihət etmək deyildikdə elmlərinə ehtiram göstərmək, onların yaxşı əməlləri barədə danışmaq və barələrində yaxşı zənn etmək nəzərdə tutulur. Nəhayət, bu hədisdə bütün müsəlmanlar üçün nəsihət deyildikdə onlara mərhəmət etmək, onlara yaxşılıq etməyə səy göstərmək, fayda verəcək şeyləri onlara öyrətmək
onlara əziyyət verməmək, özünə istədiyini onlar üçün də istəmək və özünə rəva bilmədiyini onlara da rəva bilməmək qəsd edilir. İbn-i Həcər rahiməhullahın sözü burada tamamlanır. Əziz müsəlmanlar, bilin ki, əgər hər bir müsəlman bu hədisdəki nəsihətləri layiqincə yerinə yetirsə, məmləkətlərdə fitnə aradan qalxar və əminəmanlıq bərpa olar. Biləsiniz, uca Allah fitnəkarları sevmir. Bu xüsusda Quranda belə buyurulur. Yer üzündə fitnə fəsad törətməyə çalışma. Şübhəsiz ki, Allah fitnə fəsad törədənləri sevmir. Həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Əgər sən insanların eyiblərini axtarsan, onların arasında fəsad törədəcəksən. Əziz müsəlmanlar, əvvəldə qeyd etdiyimiz hədisin axırında xəbər verilir ki, Rasulullah sallallahu aleyhi və səlləm İslam dininin bütün müsəlmanlar üçün nəsihət olduğunu demişdir. Biz də baş qaldırmış fitnəni yatırtmaq üçün fitnəyə qoşulmuş və qoşulmaq istəyən, ha belə bu fitnədə zülm edən və zülmə məruz qalan kimsələrə nəsihət etmək istəyirik. Əvvəlcə, məzlum qardaşımız Veysələ nəsihət etmək istəyirik. Əziz qardaş, Allah səni sevir və sənə xeyir nəsib etmək istəyir. Üstəlik, getdikcə Peyğəmbər s.ə.v-in buyruqlarına daha möhkəm sarılırsan deyə Allah səni imtihana çəkir. Ha belə, bu imtihan sayəsində sənin günahların silinir və savabların artır. Və yəqin bil ki, bu çətinlikdən sonra asanlıqlar gələcək. Səbirli ol və daim Allahın bu ayəsini xatırla. وَعِبَادُ الرَّحْمَنِ الَّذِينَ يَمْشُونَ عَلَى الْأَرْضِ هَوْنًا وَإِذَا خَاطَبَهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا وَالَّذِينَ يَبِيتُونَ لِرَبِّهِمْ سُجَّدًا وَقِيَامًا والذين يقولون ربنا اصرف عنا عذاب جهنم إن عذابها كان غراما إنها ساءت مستقرا ومقاما. Mərhəmətli Allahın qulları o şəxslərdir ki, onlar yer üzündə təvazökarlıqla gəzər, cahillər onlara xoşa gəlməz bir söz dedikdə salam deyərlər. Onlar gecələrini Rəbbi üçün səcdədə və qiyamda keçirərlər. Onlar deyərlər, ey Rəbbimiz, cəhənnəm əzabını bizdən uzaq elə. Doğrusu, onun əzabı həmişəlikdir. Həqiqətən, ora nə pis məskən, necə də pis iqamətgərdir. Sonrakı nəsihətimiz şübhəyə düşmüş mömin qardaşlarımızadır. Bu qardaşlarımızın hamısı uca Allahın, ey iman gətirənlər, əgər bir fasik sizə bir xəbər gətirsə, onu araşdırın. Yoxsa bilmədən bir qövmə pislik edər, sonra da bunun peşmançılığını çəkərsiniz. Ayəsini yaxşı bilir. Ancaq təəssüf ki, az bir qismi istisna olmaqla əksəriyyəti ayəyə heç məhəl qoymadan, iddia edən tərəfi dinləyib kifayətlənməklə qərar çıxarır və hökm əhli olmadığı halda İttiham olunan tərəfin hökmünü verir. Bu zavallılara nəsihətimiz budur ki, Peyğəmbər s.ə.v-in gecə namazında etdiyi dua ilə Allaha yalvarsınlar. Bəlkə doğru yola yönələlər. Peyğəmbər s.ə.v belə dua edərmiş. Allahümme Rabbə Cibrailə və Mikailə və İsrafil Fəfirəs səməvəti vəl ərd عالم الغيب والشهادة إنك تحكم بين عبادك فيما كانوا فيه يختلفون اهدني لما اختلف فيه من الحق بإذنك إنك تهدي من تشاء إلى صراط مستقيم. Cəbrailin, Mikailin və İsrafilin Rəbbi, göyləri və yeri yaradan, qeybdə və aşkarda olanı bilən Allahım. İxtilafda olduqları şeylər barəsində bəndələrin arasında sən hökm verirsən. Baş vermiş ixtilafda məni öz izninlə haqqa yönəl. Həqiqətən,
sən istədiyini doğru yola yönəldirsən. Qardaşlar, heç Allahdan qorxan mömin adam hər iki tərəfi dinləmədən qərar verə bilərmi? Qərar verən avamlara üç sual vermək istəyirik. Birincisi, məyər sizin elminiz, ittiham etdiyiniz adamın elmi qədərdir ki, siz onu müzakirə edirsiniz. Təkbətək oturub onunla söhbət edə bilərsinizmi? İkinci sual, məyər sizin etdiyiniz əməl orada-burada yığışıb, qeybət edib, qərar çıxarmağınız Quran və sünnəyə uyğundurmu? Özünüzə sələf deyirsiniz. Quran və sünnəyə əməl edirsinizmi? Üçüncü sual, məyər ittiham etdiyiniz adam şəxsən sizlərdən dilinizə bir pislik edibmi? Sizin ona etdiyiniz pislik Allah rızası üçündür, yoxsa təqliddən irəli gəlir? Bu suallara cavab verin. Qiyamət günü nə cavab verəcəksiniz? Hər gecə yatağınıza girdiyiniz zaman nə vaxtsa öləcəyinizi və Rəbbinizin huzurunda sorğu-sual ediləcəyinizi bir düşünün. Sonrakı nəsihətimiz qeybət edənlərə, dedikodu yayanlara və söz gəzdirənlərədir. Əsr fitnəkarlara, nəmmanlara. Peyğəmbər sallallahu aleyhi və səlləm belə nəsihət etmişdir. Vaxt gələcək, fitnələr baş qaldıracaq. O zaman oturan adam ayaq üstə duran adamdan, ayaq üstə duran adam yeriyən adamdan və yeriyən adam fitnəyə meyil edən adamdan daha xeyirli olacaq. Kim fitnəyə tərəf boylanarsa, o fitnə onu özünə tərəf çəkər. Elə isə kim ondan canını qurtarmaq üçün bir daldalanacaq və ya bir sığınacaq tapsa, quyura girsin. Fitnədən qaçın. Başqa bir hədisdə o demişdir. Fitnə baş qaldırdıqda evlərinizdə qərar tutun. Yenə bir hədisdə o demişdir. Söz gəzdirən adam cənnətə girməz. Belələri bu arada Yahya ibn Əbi Kəsir Əl-Yəməmi Rahiməhullah demişdir. Söz gəzdirən adam bir saat ərzində şehirbazın bir ildə törətdiyi fəsaddan artıq fəsad törədir. Həmsinin Əli ibn Əbi Talib radiyallahu anhu demişdir. Fələskən, şayələr yayan və sir saxlamayan kimsələrdən olmayan, yoxsa başınıza şiddətli, məyus edici bir bəla gələr və uzun sürən böyük bir fitnəyə məruz qalarsınız. Həmsinin Abdullah ibn Məsud radiyallahu anh demişdir. Vaxt gələcək, çoxlu fəsadlar və qarma-qarışıq işlər baş verəcək. Belə olduğu təqdirdə sən tələsmə. Beləliklə, xeyirli işə tabi olmaq sənin üçün şər əməlin başında durmaqdan daha xeyirli olar. Belə kimsələrə nəsiyyətimiz budur ki, çoxlu-çoxlu dua edib desinlər. Allahümmə إنا نعوذ بك من جهد البلاء ودرك الشقاء وسوء القضاء وشماتة الأعداء. Allahım, dözülməz bəladan, bədbəx olmaqdan, acınacaqlı aqibətdən və düşmənlərin sevinməsindən sənə sığınırıq. Sonuncu nəsihətimiz zülmədən qardaşlarımızadır. Bilmirsinizsə, bilin, Peyğəmbər sallallahu aleyhi və səlləm minbərə qalxıb birisinə nəsihət etmək istədikdə at çəkməzmiş. Rəvayət edilir ki, Ayşə radiyallahu anha demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrindən birinin şəriətə zidd yanlış bir söz danışdığını eşitdikdə həmin adamın adını çəkərək filan kəs niyə belə söz danışır? Deməzdi. O sadəcə deyərdi. Mə bəlu əqvamin yəquluna kəzə və kəzə.
filan və filan sözü deyən adamlara nə olub? Niyə belə sözlər danışırlar? Hədis kitablarını oxusanız, yüzlərlə belə misallara rast gələ bilərsiniz. Həmin hədislərin birində xəbər verilir ki, Peyğəmbər s.ə.v-in zövcəsini zinada ittiham edirlər. Lakin Rasulullah s.ə.v minbərdə bu haqda danışarkən həmin fitnəni yayan münafiq Abdullah ibn Ubey ibn Selul'un adını çəkmir. Sadəcə ey müsəlmanlar, kim mənim zövcəmə əziyyət verən adamın ittihamlarını rədd edib zövcəmə bəraət qazandıra bilər? Vallahi mən zövcəmdən xeyirdən başqa bir şey görməmişəm, deyir və beləliklə də yüksək əxlaq nümayiş etdirir. Yəni, ad çəkməklə cəmaatı həmin adama qarşı qaldırmaq, məmləkətlərdə hərc-mərcili yaratmaq, beləliklə də o adamı təhlükə qarşısında qoymaq həqiqətən də böyük bir fitnə və olduqca yaramaz bir əxlaqdır. Mömin qardaşına nəsihət etmək istədikdə ad çəkən zavallılara Allah hidayət versin. Onların qəlbini həsəddən, kin-küdurətdən və mərəzdən təmizləsin və onlara şəfa versin. Belələrinə nəsihətimiz budur ki, belə dua etsinlər. Rabbana ixfir lənə və li ixvanin ləzina səbəqunə bil iman və la təcəl fi qulubina ğillən lillezina amənu. Rabbana innəkə raufur rahim. Ey Rəbbimiz, bizi və bizdən əvvəl iman gətirmiş qardaşlarımızı bağışla. Bizim qəlbimizdə iman gətirənlərə qarşı nifrət və həsədə yer vermə. Ey Rəbbimiz, həqiqətən də sən şəfqətlisən, rəhimlisən. Bu məsələləri kütləvi informasiya vasitələrində işıqlandıran, birinin üstə beşini qoyub yazan kimsələrə isə nəsihət etməyə ehtiyac yoxdur. Belə fitnələr baş qaldırdıqda hər bir müsəlmanın onlara bəddua etməsi, Allah fitnəkarların bəlasını versin, Allah zalimlara lənət eləsin deməsi kifayətdir. Nəticə çıxaran ağıllı adam bundan nəticə çıxarar. Bir də belə şey etməz. Sonda hamımızın adından Rəbbimizə dua edib deyirəm. Allahım, işimizin isməti olan dinimizi, İçində yaşadığımız dünyamızı və qayıdacağımız axirətimizi bizim üçün yaxşılaşdır. Hər bir xeyirli iş üçün ömrümüzü artır, ölümümüzü isə hər bir şər əməldən qurtarmaq üçün rahatlıq vasitəsi et. Allahım, səndən azalmayan iman, tükənməyən nimət və əbədi olaraq cənnətin ən yüksək təbəqəsində Muhammed sallallahu aleyhi ve sellemin yanında olmağımızı bilərik. Subhanak Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruke ve etubu ileyk. Allahumma salli ve sellim ala abdike ve rasulik nebiyyina Muhammedin ve alihi ve sahbihi ecmain.